Əbdül Rəhim nəsli. Bir 10 günə yaxındır ki, bizi qoymurlar. Yəni dolanırdıq bununla, çörək qazanırdıq. Bir neçə gündür qoymurlar. Polis tutur bizi, yetkin işçisi qoymur. Yəni bir dənə 6 aylıq uşağım evdə acsız ölüb. Dünkü gün mən bir manat tapıb ona süd ala bilmirəm. Nə də ki, bununla başımızı qatırdıq, qardaş. Yəni kimi sözdə getmirdik ki, bir manat çörək pulu verin. Bu idi də axırıncı. Bugünkü gün o bizə həsrət qoyurlar. Satırlar, yenə satırlar. Məntəqə qarşısında Nərmanovdan yığaq aparat satır. Gəl özləri də bizi də fikirləşən, bu kasıbı da fikirləşdilər də. Kömək istəyirəm bu Azərbaycanın yaxşı insanlarından. Nərmanov da, yəni məni tanıyanlar çoxdur, 3 ildir mən burada işləyirəm. Yaxşı da, yəni Nərmanov insanlarından bir kömək istəyirəm. Yəni birinci günü pis vəziyyətdə, yəni uşağım xəstədir. Harada yaşayırsan? Montində yaşayırdım. Çayədə? Bəli. 070-633-17-66. Uşağımın üzünə baxa bilmirəm, ailəmin üzünə baxa bilmirəm. Variantım yoxdur. Oğurluq eləsəm necə olacaq? Peki bu oğurluq elədi. Gəl bir işdə bax. İşimiz buydu da, buydu. Ən axırında işimiz buydu. Yəni işləyirdik buna. Heç kəsə də möhtəs deyildik. Şükür, başımızı qatırdıq. Bir səfər tox olurdu, bir səfər az olurdu. Kimlər kimi ki, hər gün ət yemirdik. Ayda bir səfər ət yiyəndə sevinirdik. Birinci gün onu bizə həsrət, hər şey həsrət qoyurlar. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.